Olsun. Dünənlərim story paylaşmışdım və hər kəs çox narahat qalmışdı. Aylardır susuram, amma artıq susmaq istəmirəm. Mən il yarıma yaxın bir münasibətim olub. Rüstəm Orucovla evlilik təklif almışam. Çox insanın bildiyi səbəblərdən ayrılmışıq. Hər münasibətdə olduğu kimi. Və mən oktyabr ayından yeni bir ilişkiyə başlamışam. Bunu öyrənən Rüstəm Orucov, bunu həzm eləməyən Rüstəm Orucov qapıma gəlib, maşınımı əzib, qapımı dağıdaraq söyüşlər, təhqirlər, həyatımda olan insana mənim haqqımda iğrənc uydurduğu hekayələr danışıb. Hər oturduğu məclisdə bu aylar ərzində çox iğrənc ifadələr səsləndirir haqqımda və mən bunu aylardır dözürəm. Amma dünən olan hadisə mənim üçün çox üst level idi və mən bu günə qədər polisə şikayət eləməmişəm. Heç kəsə pislik, mərdimazarlıq eləmək istəmirəm. Dünənlərim güya ki, hər hansısa bir fake profilinə bu necə olub, özümü açıb, başqasına mı yazdırıb, başqası mı eləyib, bilmirəm. Güya ki, mən ona yazmışam ki, darıxıram, nə bilim, salam və bu ifadələrdən bu aydın olub. Güya ki, bu Nərmindir. Və bunu ətrafında olan insanlar vasitəsilə mənim yeni ilişkimə göndərib ki, Nərmin mənə yazır. Təbii ki, niyyət ara vurmaq, təbii ki, niyyət bu münasibəti bitirmək və elə bir situasiyadır ki, çox pis bir vəziyyətə düşürəm və bu insan həyatında ümumiyyətlə mən adımın silinməyini istəyirəm. Artıq mən bununla bacara da bilmirəm, necə edəcəyimi də bilmirəm. O qədər istəyirəm ki, ümumiyyətlə mənim adımı çəkməsin. Heç kəsə yenə də deyirəm, niyyətim pislik eləmək deyildi. Amma dünənki hadisə, yəni artıq mənim həyatımda çox ciddi problemlərə səbəb olur. Ona görə də mən Polis Azərbaycana müraciət edirəm. Bu insanla bağlı tədbir görülsün. Hər ayrılan insan kimi öz yoluna baxmağı öyrənsin. Məndən əl çəksin istəyirəm. Mən 30 ildir bu ömrü yaşayıram, adımı qorumağa çalışmışam, indiyə kimi pis bir hərəkətim olmayıbdı. İllərdə eşək kimi işləyirəm, öz çörək pulumu qazanıram, amma bu insanın sayəsində aylardır heç tanımadığım insanlar salonlarda, orada, burada mənim haqqımda o qədər mənfi şeylər danışırlar. İnsanlara necə hekayələr uydurub danışırsa, artıq mən mikrofon götürüb əlimə, ay insanlar, vallahi mən yaxşı insanam, bu insan belə insandır deyə bilmirəm. Mən məcbur qaldım, dünən olunan hərəkətdən sonra məcbur qaldım ki, bu storyini çəkim paylaşım. Həqiqətən canımdan bezmişəm. Qurana and olsun deyirəm, yaşamaq istəmirəm, nifrət edirəm özümə də, adıma da, hər şeyə də. Bu insanda bir daha adını səsləndirirəm. Novruzəli oğlu, Rüstəm Orucov Novruzəli oğlu, keçmiş məmur övladıdır. Yəqin ki, bu şeylərə güvənərək fikirləşir ki, məni əzə bilər və məni tanıdığı qədər bilir ki, mən heç kəsə pislik eləməm.